Biraz Biz bax bir ocaq zamanı ki deyirik. Ocaq bir dənə inandır. inamdır. Yaxşı, Türklerde Türklərdə, xüsusən Təbrizdə Qudsiyyətdir, müqəddəsdir. buna görə də məsələlərimiz vardı. Hətta birdən görəsən deyir ki, bucaqdan getsə ocaqdan getməz. Ne demektir bucaqdan geçsə? Bundan ötürdü ki, yəni zatın da əldən verməz. Hər kəsin zatı qalır. Ocaq zatıdır. Bilirsən, işdir, əsalətdir. Nə deyim? Budur ocaq. Köktür. Köhdür. Ona görə deyir ki, şayət bucaqdan gedər. Bir de ata ocağına gedirəm deyərlər. Amma acı. Ya məsələn birdən fərzən görərdim ki, gəldim məsələn birdən fərzən eski zamanlarda uşaqlar məsələn birdən indi bu gün cümə axşamıdır. Cümələr gedərlər, hamı yığışardı birdən məsələn atasının evinə. Birdən görərdim yolda gedir əhləyalı ilə, axan arvadı ilə, özü ilə, uşağı ilə, qadını ilə birdən filan hara gəlsən, gəlirəm at ocağına. Bizdə də aynı. Ata ocağına. Ona görə ata ocağı bir dənə bir yerdir ki, dediyim kimi həmin bucaqdan getsə ocaqdan getməz. Budur ki, yəni kökdən kəsilməz. Mən nəyəm o köküm qalır. Mesela bizdə o ocağa başmaqla, ayaqqabı ilə girmək olmaz. Çox pis deyərlər. Əslən ocaq bir dənə dedim müqəddəs bir Müqəddəs bir yer. and içməklə. Bax bir and içirik biz ocağımıza. Ona görə bu olan işlər ki, bir də məsələn ocaqdan qırılaq. Bu qırılmaz. Ona görə heç bir yiğit ocağından qırılmaz. Bizdə də mesela anam ocağın, yemək pişirmə ocağı var da bir də ocaq oradan da aynı ateşin olduğu yerde ocaqdır. Onun ətrafını çox təmiz tutar. Onu aslan suyla söndürməzdi ki, üstünü torpaqla, qumla örtərdi ki, su səpməzdi ona. Diskinər. Günahdır. Diskinər. Diskinər su. Bildin, su səpsən, ot Ateş, diskinər. ot diskinər. Ona görə ot diskinər. Baxız bir, şayət bunlar bir şeydir, məsələn, bir dənə fikirlərdir. Bəli, doğrudan da, bax, bilirsən, su səpsən, o daşlanar, şayət gedə gözünə o. Bəli, bunu gətiriblər, bir modeldə bunu mesela, bir inam eləyiblər ki, diskindirmə otu, ot qoy yansın. Ya məsələn, bir dənə fərzən, səni görüm, heç zaman baba ocağın sönməz. Ocağın tütsün. Sönməz. Hə, tütsün deyərlər bizə. Sağ ol Mahmud bəy. Sağ ol, Çox sən də sağ sağ ol. olasan. Çox Yaşayasın. məmnun oldum. Mən apardın geçmişlərə. Evet.